məsələsində oyun nəticəsi mənim üçün başlamamışdan bəlli idi. Amma çox istədim ki, mən inşallah ona əziyyətlər yerdə qalmasın. Buyurun. Keçmiş olsun, Azərbaycan artıq hamıya məlumatdır ki, siz Kəbəzin Sükan arasından gelirsiniz və dünənki iclasda nələr müzakirə olunur? Sizin baş məqsəd olmalı. Dünən futbolçularla görüş oldu. Zaten bu görüşün negativ tərəfləri də mənə gəlir ki, bugün meydançada oldu. O tərəfə də var, amma bəzi məsələlərdə razılaşa bilmədik, ortaq mühafizə gəlmədik və razılıq, iki tərəfli razılıq əsasında düşündük ki, ayrılıq. Çünki mənim də istəklərim, iddialarım, baxışlarım fərqlidir, yeni rəhbərlik tam başqa cür düşünür.